Musigili Bir Başka Səhər. Həftə sonu bizimle dincəlin. Canlı canlı ifalar. Gözəl Qarabağa bir salam verək. Gözəl Qarabağa bir salam verək. Həm yaşayanım, həm də qurum. İndi günah nə səndədir, nə məndə. Hamısı sizin üçün. Sevinirdim bu dünyaya gəlməyə. Onda dövran, onda zaman sağ idi. Sabah saat 9:30'da Space'de. Sponsor Bay Niyam Salami Restoranı.